Cənab Fərid Əhmədov, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini. Rəqəmsal bacarıqların formalaşması istiqamətində bir çox istiqamətdə addımlar atırıq və bunlardan da ən vacibi bizim Technest layihəmizdir. Yalnız bu il üçün biz 3000 IT-nin müxtəlif sahələrində 3000-ə yaxın məzun bazara çıxarılmasını planlaşdırmışıq. Rəqəmsallaşma həyata keçdikcə, baş tutduqca təbii ki, bizim kiber təhlükəsizlik sahəsində də həssaslıqlarımız artmağa başlayır və ona görə bu istiqamətdə də o böyük mənada Rəqəmsal Akademiya çərçivəsində biz kadr hazırlığını həyata keçiririk. Dövlət qurumlarında rəqəmsal bacarıqlara malik olan menecment səviyyəsində, üst menecment, orta menecment səviyyəsində və mütəxəssis səviyyəsində səriştə və bacarıqlara malik olan insanlar olmalıdır. Biznesində rəqəmsal transformasiyası ilə dövlətə rəqəmsal transformasiyası bir-birindən ayaqlaşır və bir-birindən paralel aparılır. Təhsil hərdən bəzən məndə hər halda belə təəssürat olub ki, həmişə aşırı dərəcədə tənzimlənib. Aşırı dərəcədə tənzimlənməlidir mi? Hansı səviyyələrdə ola bilsin? Məktəb təhsilinin tənzimlənməsi çox vacibdir, sərt tənzimlənməsi. Artıq təhsilin daha yüksək pillələrinə getdikcə bu tənzimləmədə liberallaşma daha vacibdir. Ümumiyyətlə, universitet konsepti gələcəkdə necə olacaq? Universitetlər konsept olaraq tarixi qovuşacaq, yoxsa yox? Və yaxud universitetlərdə bəzi ixtisaslar tarixin bir hissəsi olacaq, ya yox?